Bugün biz Səlim xanın başına yığışmışıq. Hamı darıxırdı. Səlim xansız dərd çəkirdi, fikirləşirdi. Çünki Səlim xan Türkiyədə cərrahların yanındaydı. Hamının ürəyi Səlim xanın yanındaydı. Hamı fikirləşirdi ki, ya Rəbbi, ya Allah, sən ona kömək ol. Sən ona nə qədər şəfan varsa ona şəfa ver. Çünki Zəlim xan yalnız Azərbaycanın şairi deyil. Onun böyük yadı var, xalq şairi. Amma ondan da böyük yadı var. O haqq şairidir. O qəlblərdə yaşayır. Ürəklərdə yaşayır. Könüllərdə yaşayır. Türk dünyasının hər bir müqəddəs evladının qəlbində yaşayır. Ona görə də Zəlim xanın hamı həyəcan içində idi. Ay Allah necə oldu? Səlim xan əməliyyat olundu mu, qurtardı mı, necə çıxdı mı? Telefonun dalıncan, zəng-zəngin dalıncan hamı bu məsələnin maraqlanırdı. Səlim xan, şükür Allahın dərgahına, gəldin evində sən, buna biz sevinirik, hamı sevinir. Yalnız biz burada oturanlar deyil, bütün Azərbaycan xalqı, bütün Türk dünyası sənin gəlişinə sevinir. Burada oturanlar hamısı təzadı, qəflətən bir-birinə xəbərsiz gəliblər. Səlim xan, Allah sizə yar olsun. Amin. Amin. Hamının arzusudur ki, qoy Səlim xan çox yaşasın, şad yaşasın, yaxşı yaşasın, fikirsiz yaşasın, qəmsiz yaşasın, kədərsiz yaşasın. Hamı bunu istəyir. Niyə? Çünki Zəlim xan Azərbaycan xalqının elə bir övladıdır ki, onu heç kim unuda bilməz. O fitri istedaddır. Bəlkə də əsrlərdə belə adamlar əsrlərdə bir gəlir. 5 günə, 3 günə gəlmir. 10 ilə, 15 ilə, 100 ilə gəlmir. Bəzən 1000 illərdə bir gəlir. Ona görə də Zəlim xan siz yalnız Azərbaycanın deyil, bütün Türk dünyasının başını uca eləyən bir şəxsiyyətsiniz. Sizdəki yaddaş, belə demirəm xoşun gəlsin, olanı deyirəm. Sizdəki yaddaş, sizdəki hafizə ikinci bir adamda hələlik yoxdur. Bu təkrarsızdır. Bütün dastanları, bütün aşqları sözlərin, bütün şairlərin, yazıçıların hamısının nə yazdığı var, hamısının sinənizdədir. Elə bil ki, kinolendi kimi gəlib gedir, hamısı. Bir dənəsi də yadınızdan çıxmayıbdır. Və siz danışanda sözü-sözü elə qoşursunuz ki, hamınız bilirsiniz ki, Zəlim xan danışanda o elə bil ki, mərcan kimi düzür, o sözü-sözə mərcan kimi düzür. Özdə ləli gövhəri seçib düzür. Elə belə sözlər düzmür. Elədir ki, onları bir-birindən ayırmaq olmur. Adam gözlüyü ki, qoy sonun desin, sonun desin, sonun desin. Ona görə də hamımız, o cümlədən mən çox sevirirəm ki, siz sağ salamat indi evinizdəsiniz. Siz orada olanda mən çox nigarandım. Zəng gelirdim tez-tez, amma sizin telefona yox. Qaynızın telefona zəng gelirdim ki, narahat olmayasınız. Nə tərdi Zəlim xan, necədir? Axırda da bir dəfə zəng elədim, həyat yoldaşınız götürdü. Dedim ki, həsən müəllimdir, dedi verirəm Zəlim xana. Mən Zəlim xanla danışdım və çox şad oldum ki, sizin səsini eşitdim. İndi bilirsiniz, elə bu da haqdan gəlir bu məclis. Bunlar hamısı söz deyən adamlardır. Hamısı görkəmli aşıqlarımızdır. Tarixdə qalan adamlarımızdır, yaşayan adamlarımızdır. Bu şair də var, burada aşıq da var. Sizin hədəflər söz deyənlər də var. Görürsünüz, qəlbiniz, ürəyiniz nə qədər yaxındırsa bunlara, bu sənətə yaxındırsa, bunlar hamısı yığışır sizin başınıza. Allah sizə yar olsun, amma Amin. Belədir də, gələni, ağır gündən çıxıb gələni sazla, sözlə qarşılayırlar. İndi aşıqlar burada məclisi açsın, görək Zəlim xanı necə qarşılayırlar. Zəlim xan kimi qarşılayın ha. Amma istərdim ki, o xoş gəldini, səfa gəldini, göz aydınlığını elə havalarla oxuyun ki, bizim ruhumuz şad olsun.
Çünkü Zərif xan xəstədir. Bak burada oturup səhərdən indi ona bəzədə çox oturmaq olmaz. Ama bəlkə o saz onu oturdu orada. Hasan Məlim çok sağ olayım. Allah razı olsun sizden. Hasan Məlim çok sağ olayım. Allah sizden razı olsun. Bu günləri mənim də sevincim həddi-hüdudu yoxdur. Çünkü Zərif xan bizim başımızın tacıdır. Allah ona uzun ömür versin. Can sağlığı versin. Ailəsinin üstündən əsik olmasın inşallah. Bir daha ağrı acı Zərif xandan zor olsun. Amin. Buraya toplaşan da həmişə gözəl günlərə, yaxşı günlərə toplaşan inşallah. Yanda yüzünüzü Zərif xana tutun xahiş edirəm. Mən şairəm deyən kəsin ürəyi közdən gərək. Ağır olsun inciməsin hər quru sözdən gərək.
Qiymətini el içində salmasın gözdən gələn yer yanda arxasınca el bərək Allah desin. Yayam, qışam, yazam mən Kəl olmamış, söyləmə ki, bir sədəfi sazam mən Bu gedişə dodaq gülsün, dil bərək Allah desin Onu deyim ki, Zəlim xan o bərək Allah qoşmasın deyir Amma Zəlim xana xalqı da, vətəni də, alimi də, müəllimi də, ziyalısı da, aşığı da, şairi də Və bütün böyükdən tutmuş kiçiyə qədər hamısı bərəkallah deyib, o bərəkallahını çoxdan alır. Kök üstə budağı neçədir bildim, budaqda yarpağı neçədir bildim, salxımız saçağı neçədir bildim, bu yaşıl ağacın altı bizimdir. Ateş Allah'ındır, isti Allah'ın, ocaq Allah'ındır, tüsti Allah'ın, bu yaşıl ağacın üstü Allah'ın, bu yaşıl ağacın altı bizimdir. Dən kimi səpələ, toxum kimi ək, Zəlim xan bu anın qayğısını çək, hələ bizdən sonra çoxu deyəcək, bu yaşıl ağacın altı bizimdir. Ay Zəlim xan, ömrüm günüm həmişə evində, eşiyində. Allah səni pənahında saxlasın. Mən fəxr eləyirəm ki, sənin zamanında yaşamışam. Mən fəxr eləyirəm ki, sən mən doğulan torpaqda doğulubsan. Mən aldığım havayı udubsan. Mən içdiyim sulardan içibsən. Mən gəzdiyim dağlardan gəzibsən. Mən özümə bəzən sual verirəm ki, Zəlimxan görən mənim nəyimdir? Mənə elə gəlir ki, dədəm oğlusan sən mənim. Sən mənim varlığımsan. Sənsiz borçalı bir an, bir saat qalmasın. Mən o günü görsəm, bağrım partlayar. İndi ağzı oruç gəlmişəm, Allah qəbul eləsin, ay Zəlim xan. Kimsə kimdən ötürü ölsə, onun xəbəri olmasa da Allahın ondan xəbəri var. Mən ömrümdən pay qıyıram sana. Allah sana ürəyin nə qədər istəyir, o qədər ömür versin. Həmişə səsin ucalarda gəlsin. İstanbuldan Əsən yellər, Zəlim xandan şad xəbərdir. Narahatdır bizim ellər, Zəlim xandan şad xəbərdir. Yaxşı bilir, qars haradı, təbif dedi, qars haradı. Kədər məni qarsaladı, Zəlim xandan şad xəbərdir. Qəlbi atəş köz Allahı, saz dünyası söz Allahı, sən kömək ol öz Allahı, Zəlim xandan şad xəbərdir. Yarılar dağların bağrı, çəkə bilməz belə ağrı, 12 imam abir tanrı, Zəlim xandan şad xəbərdir. O şairdir qəlbi kövrək,
ürəyində min bir dilək, yağan yağış əsən külək, Zəlimxandan şad xəbərdir. Uta deyər qan eylərəm, fələyi peşman eylərəm, can ona qurban eylərəm, Zəlimxandan şad xəbərdir. Zəlimxandan şad xəbərdir. Deyim, Zəlimxan, ağlama qəminə qurban, sana can qıyaram, qəmi qıymaram. Şair ağlayanda cahan ağlayar, odlu kirpiyinə nəmi qıymaram. Sözünlə meydan aç, səs titrəməsin. Sazını zilə çək, pəs titrəməsin. Həsrəti bağrımdan kəs titrəməsin. Zən zil havasısan, bəmi qıymaram. Şair köyrək olar başına dönüm. Qoy məni dağların daşına dönüm. Ateş ol, səməndər quşuna dönüm. Yanan buta olsun, səni qıymaram. Yanan buta olsun, səni qıymaram. Zəlimxan, sana heç vaxt mən, heç vaxt əsən bir küləyin toxunmağını da qıymaram. Allah səni saxlasın. Ən əvvəl Zəlimxanın bugünkü günü bizlə əyləşməsinə şükür Allaha deyirəm. Şükür olsun Allah'a, Allah həmşə Zəlimxanın üstündə olsun. O xəstələndi, qohumlar çox təşvişə düşdü. Mən universitetə gedəndə gördüm ki, qohumlar bir yana, yadlar da çox soruşurlar, təşvişə düşürlər, görəsən nə olur. Bir-iki gün televizor nəsə bir xəbər vermədi, xalq eşitmədi. Xalq eşidəndən sonra da zəng-zəng dalından gəlirdi, bütün qohumlara zəng gəlirdilər. Türkiyə zəng edirdilər, görəsən Zəlimxan nə tərdi. Bugünkü günə şükür olsun ki, Zəlimxan sağ salamat gəldi və bizlə bir cərgədə əyləşirdi. Zəlimxanın sözü, dili, sözü axar bulaqdır, dili şirin şəkərdir. Özün şeirini özü deyəndə elə bil ki, yeni bir şeir eşidirsən, yeni bir dünyaya gedirsən. Zəlimxanın hər bir şeirində dünyavilik var, sevgi var, məhəbbət var. Ailəyə, qohuma, qardaşa, vətənə qarşı məhəbbət oyanır. Zəlimxanı Allah bizdən ayırmasın. İndən belə Zəlimxan bir də xəstələnməsin. Zəlimxanın sədəsi gələndə hamı o saat televizoru açmağa başlayır. Bizim hörmətli Profesör Cəlal Əliyev, keçmiş kafedrə müdürümüz, dəfələrlə zəng gəlib məndən soruşub, Zəlimxanın yaxın dostudur. Hətta o nə vaxt oldu zəng gəlir, gündüz, axşam, gecə, çox narahat idi. Zəlimxan gələndə mən onu sevindirdim, o şükür Allaha dedi. Bütün asaqqalların, ağbirçəklərin xoş diləyi Zəlimxanın üzərində olsun. Bugünkü qohumları, yadları, uzaqları, yaxınları, Türk dünyasını sevindirən Zəlimxan sağ olsun. Sağ ol, oturun. Zəlimxan sağ ol, ama Zəlimxan benim bir təklifim var. Qoy bunu evdəkilər eləsin. Ar deyil. Göz var, göz dəymə var. Bu həqiqətdir. Elmdə ispat olunubdur. Gözün şualarıdır. Siz dünyanın iki böyük şəxsiyyəti haqqında poema yazmışsınız. Bu addımı heç kim atmayıb sizdən başqa. Biri Ulu Öndər Heydər Əliyev haqqında böyük payma yazdınız. Onu siz 40 günə birinci hissəsini tamamladınız. İndi sonra da ikinci hissəsini, özü də deyirsiniz, ömrünün axırına qədər yazacaqsınız. Böyük şəxsiyyətdir. Bunu hər adam yaza bilməz. Xırda adamlar haqqında yaza bilərlər. Amma böyük şəxsiyyətlər haqqında söz tapmaq, ona layiq söz demək, onun kimi zirvədə, ki kimi zirvədə söz demək, hər adamın işi deyil, nər adamın işi deyil. Qaldı ikinci böyük şəxsiyyət, dünyanın böyük şəxsiyyəti. Dünyada həmişə şəxsiyyətlər sıralananda, sorğu gedəndə birinci yerdə tutan Məhəmməd Peyğəmbər haqqında siz poema yazdınız. Bununla siz bütün dünya, bütün Türk dünyasına, bütün müsəlman dünyasına və bütün dünyaya ispat elədiniz ki, Zəlimxan da şair kimi bax o zirvələrdə dayanan adamdır. Siz bunu ispat eləmişsiniz.
Siz o, mən onun canlı şahidiyəm, siz o poemanı yazanda. Burada dəfələrlə onun hissələrini siz mənə oxumuşsunuz, mən qulaq açmışam. Doğrudan da adam, mənim özüm də heyran qaldım ki, bu sözləri bu hardan tapır? Necə tapır? Söz öz-özünə axıb gəlir. Bəzən o momentin özündə gözək el oradasa misranı əlavə elədi, yazdı, düzəltdi. İndi siz bu poemalarla böyük belə iş gördünüz. Mən sizi çox istəyirəm. Hətta mənim kitablarımın haqqında olan gecədə, kitablarımın təqdimatında olan gecədə siz o kitabı göndərdiniz mənə, Məhəmməd Peyğəmbərin kitabını göndərdiniz. O tələsikdə, bax xəstə ola, siz o kitabı göndərdiniz ki, Həsən müəllim, sizi təbrik edirəm, siz çox diqqətlisiniz. Siz xalqımıza diqqətlisiniz, Türk dünyasına diqqətlisiniz, müsəlman dünyasına diqqətlisiniz, bəşəriyyətə diqqətlisiniz. Allah öz diqqətini sizin üstünüzdən əksin. Çox sağ olun, çox sağ olun. Həsən müəllim, mən gözəl söhbətinizə bir xoş xəbər də əlavə edeyim ki, dünən yox, Sırahan saat 11-12 olardı. Səhətdimlə maraqlandırlar, Orta Asiyadan zəng eləmişdirlər, Daşkənddən. İrşad xəbər verdilər ki, Özbəkistanın və Qazaxıstanın ən böyük məşhur şairlərini tapıblar, sifarişlər verilir. Peyğəmbər həm Özbək dilinə, həm də Qazaq dilinə tərcümə olunur. 3-4 ayın kitab kimi nəşr edəcəklər. Birini də mən deyim ki, dünən Dəmir mənə zəng eləmişdi İrandan. Böyük bəy zəng elədi, dedi, böyük bəy sizinlə danışmaq istəyir. Mənlə danışdı, məni təbrik elədi. Və dedi, çox şükür ki, Zəlimxan qayıdıb gəlibdi evdə. Bax, deməli, İran o aşqlar da hamısı sizinlə hər dəqiqə maraqlanır. Allah razı olsun. Buyurun.